نتكلم بإذن الله تعالى عن الأصل الثاني. الأصل الثاني معرفة دين الإسلام بالأدلة. İndi ikinci məsələdən danışırıq. İkinci məsələ İslam dinini dəlilləri ilə bilməkdir. Yəsələk, yəqul həl əntə muslim? Kimsə sənə sual verir ki, sən müsəlmansan. Təqul nəam ənə muslim? Deyirsən, bəli, mən müsəlmanam. Mə huvəl İslam? Və sənə sual verir ki, İslam nədir? Huvəl istislam lillə bittəvhid bi ən tüsəllim və tüfrid Allah subhanə və teələ bənva'at təvhidə thələfə və la təcəl əhəd şəriqəm mə Allah subhanə və teələ fə ənva'at təvhidə thələfə. Bu, Allah Azza ve Celle'ye tam teslimcilik, yani teslim olmaqdır. Yani tevhidin üç növüyle teslim olmaqdır. Yani ibadetin heç bir növünde Allah'a şerik koşmamaqdır. Nəam. Və l-inqiyad ləhu bittə'il muslim ləbud ən yuti'i Allah subhanə ve teala ləsə. Tara, insan la yusalli. Hələ əntə muslim? Yəqul, nəam muslim. Ləmədə la tusalli? Ləbud ən tusalli, ləbud ən tuti'i Allah subhanə ve teala. Deməli, bu birinci, Allah'a itayətlə boyun eğmək. İkincisi də ona itayətlə ona ikinci boyun eğməkdir. Necə ki, bir insan deyir ki, mən müsəlmanam, amma namaz qılmır. Deyirsən, nə namaz qılmırsan? Çünki əgər sən müsəlmansansa, boyun əyməlisən. Allah Azza və Cəllənin əmrini yerinə yetirməlisən. وَالْبَرَاءَ مِنَ الشِّرْكُ أَهْلِ الْمُسْلِمِ لَابُدْ يَتَمَيِّزْ عَنِ الْمُشْرِكِينَ لَابُدْ يَتَبَرَّأْ مِنْهُمْ مَعَ الْوَسَطِيَّةِ فِي التَّعَامُلِ مَعَ غَيْرِ الْمُسْلِمِينَ. Üçüncü də şirkdən və şirk əhlindən uzaq durmaqdır, bəri olmaqdır. Belə ki, insan onlarla müamilədə, şəriətin buyurduğu şəkildə müamilə etməklə bərabər, eyni zamanda onlardan uzaq olmalıdır. Nəam. Al-maratibəd-din thalafə. Dinin mərtəbələri üçdür. Al-maratibəl-ola, dərəcəl-ola, İslam. Ən birinci mərtəbə İslam mərtəbəsidir. Və ələ minhəl-iman. Ondan yüksək isə iman mərtəbəsidir. Və ələ minhəl-ihsan. Ondan daha yüksək isə ihsan mərtəbəsidir. Al-maratibəl-ola, İslam, arkan-ül-İslam, xamsə. Birinci mərtəbə, yəni İslamın özünün 5 rükünü vardır. İmanın isə ki, ondan yüksək olan imanın mərtəbələri isə, imanın rükümləri isə 6-dır. Üçüncü mərtəbə olan ihsanın isə cəmi bir rükünü vardır. Düzünü Allah bilir.